Belarusun nümayəndəsi Stanislav Zasın kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının baş katibi vəzifəsinə namizədliyinin təsdiqlənməsi demək olar ki, öz həllini tapıb. Artıq kollektiv təhlükəsizlik müqaviləsi təşkilatına üzv olan ölkələrin hamısı tərəfindən namizədliyi dəstəklənən Belarus nümayəndəsini Ermənistanın Xarici İşlər Naziri də qəbul edib. Görüşün nəticələri ilə bağlı erməni kütləvi informasiya vasitələrinin verdiyi məlumatdan belə bir nəticəyə gəlinir ki, Ermənistanın kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının baş katibi postu uğrunda apardığı mübarizə heç bir nəticə verməyib. Çünki Ermənistan özü geri çağırdığı Xaçaturovun yerinə öz nümayəndəsini təyin etmək istəsə də üzv ölkələr buna icazə vermədilər. Bu namizə təsdiq edildiyi təqdirdə isə 2020-ci ilin yanvarın 1-dən bu quruma baş katibi vəzifələrini Stanislav Zas icra edəcək. Ermənistanın öz nümayəndəsi Yuri Xaçaturovun geri çağırılması ilə açıq qalan kollektiv təhlükəsizlik müqaviləsi təşkilatına baş katibliyi məsələsi bununla da öz həllini tapacaq. Paşinyan dəfələrlə bəyan edib ki, Ermənistan üçün kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı baş katibliyi vəzifəsidir, formal hərbi siyasi blokda hansı münasibətlərin hökm sürəcəyi maraqlıdır. Əslində, blok üzvlərinin Ermənistana münasibəti nöqteyi nəzərdən bu ölkədə narahatçılıq da inkar edilə bilməz. Baş verən prosesləri bir mənalı olaraq Ermənistanın kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının baş katibliyi uğrunda bir il müddətində apardığı mübarizədə tam məqlubiyyətə uğradığı kimi qəbul etmək olarmı? Söylənən fikirlərlə bağlı hərbi ekspert Daşdəmir Əliyev Bakı xəbərə bildirib ki, kollektiv təhlükəsizlik müqaviləsi təşkilatında baş katib vəzifəsinə Belarus Təhlükəsizlik Şurasının katibi Stanislav Zasın təyin edilməsi məsələsi çoxdandır ki, müzakirə olunur. Lakin burada ziddiyyət doğuran məsələ özü sayəsində yaranan boş vəzifəyə Ermənistanın iddia etməsi ilə bağlı idi. Xaçaturovun Ermənistanın öz istəyi ilə geri çağırılmasından sonra ittifaq üzvləri rotasiya prinsipi ilə təşkilatın tam hüquqlu rəhbərinin seçilməsinə qərar verdilər. Həmin qərara görə Ermənistandan sonra əlifba sırasına görə Belarus nümayəndəsi baş katib təyin edilməli idi. Baş katib vəzifəsinə ən çox ehtimal edilən namizəd isə Belarus Təhlükəsizlik Şurasının dövlət katibi Stanislav Zasdır. 2015-ci ildən etibarən 54 yaşlı general-mayor Zas Belarus Təhlükəsizlik Şurasına rəhbərlik edir və kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının işini yaxşı bilir. O, rəsmi olaraq bu qurumun Təhlükəsizlik Şurası Katibləri Komitəsində təmsil olunur. Ermənistan Yuri Xaçaturovu geri çağırdıqdan sonra kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının baş katibinin vəzifəsi boş qalıb və planlaşdırılan 3 il əvəzinə yalnız 1 il yarım vəzifəsini icra edib. Yuri Xaçaturov Ermənistanda 1 Mart 2008-ci il Konstitusiya quruluşunun devrilməkdə ittiham olunaraq həbs edilmişdi. Geri çağırma prosesi ötən ilin noyabrın 2-sində tamamlanıb. Həmin gündən etibarən baş katibin müavini olan Valeri Simerkov onun vəzifəsini icra etməyə başlayıb. Bununla da bir daha sübut olundu ki, Ermənistan beynəlxalq qurumlarda təmsil olunmaq kimi etikanı hələ də yaxşı mənimsəyə bilməyib. Xatırladaq ki, Ermənistan Astanada keçirilən samitdə Qazaxıstan və Belarusun zası baş katib seçmək təklifinə qarşı çıxmışdı. Görünənsə budur ki, Paşinyanın ölkənin daxili ilə yanaşı, xaricdəki işləri də tam fiyaskoya uğrayıb.